Sen necə buna cəhd eləyə bilərsən axı? Başına gələn bədbəxtliklərin öhdəsindən gəlmək və öz xəyallarının ardınca getmək həmişə asan olmur. Mənə elə gəlir ki, bir insan övladı olaraq ən böyük qüsurumuz inamsız olmağımızdır. Həyatda üzləşdiyin kədərli hadisələr heç də səni məhv etmək üçün baş vermir. Onlar səni gücləndirmək və Tanrının sənin üçün yazdığı missiyanı tamamlamaq məqsədi ilə baş verir. Məğlubiyyətin ötəsindən gələ bilməyən insanlar çox vaxt bu uğursuzluğu həyatlarının sonu kimi görürlər. Amma unutmaq lazım deyil ki, həyat keçdiyimiz, yaxud da kəsildiyimiz imtihan deyil. Bu, səhvlərlə və sınaqlarla dolu bir prosesdir. Həyatda uğur qazanmış insanlar, öz səhvlərindən nəticə çıxarmış insanlardır. Onlar, üzləşdikləri çətinliklərin müvəqqəti və bir sınaq olduğunu anlayırlar. Həyatımın ilk mərhələlərində həyatımı dəyişəcək möcüzəni gözlədim. Sonra anladım ki, özüm həyatlar dəyişən möcüzə ola bilərəm. Gülümsə, mənfi hissləri özündən uzaqlaşdır, sevinç hissini duy, narahatlığı unut, səssizliyə qovur. Ağır acıdan yan keç və həmişə xoşbəxt ol. Kim olmağından, yaxud da hansı çətinliklərlə üzləşməyindən asılı olmayaraq, Tanrı həmişə səninlədir və O səni hər bir çətinlikdən xilas etməyə hazırdır. Nik Vujicic, hüdudsuz, inanılmaz, gözəl həyata çağırır.